Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalanda mərkəzdə 3 saylı tam orta məktəbin yanında yeni tikili 7 mərtəbəli liftli binanın 2-ci mərtəbəsində 50 kvadrat metr sahəsi olan qanuni 2 otaqlı yeni təmirdən çıxmış mənzil çəkib təqdim edirəm. Videonun sonuna qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Mənzilin qonaq otağını gördünüz. Burada yerləşir mətbəx, mətbəxin yeri və koridorun polu isti poldu. Burada mətbəx və burada eymana çıxışdır. Çox yaxşı bir ərazidə yerləşir. Burada isə yerləşir mənzilimizin yataq otağı. Belə bir yataq otağı var. Kombi xətləri çəkilir. Bu hissədə isə yerləşir mənzilimizin sauna. Qiymət 52 min manatdır. Real acılara cüzi endirim nəzərdə tutulub. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olun. Videolarımızı bəyənməyi unutmayın. Əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat alıb gəlib mənzilimizə baxa bilərsiniz. Bugünə bu qədər. Sağ olun, salamat qalın.